O çıxaldı kızımızın bayaqları sual verməsinə ki, bəs nəyə görə İlham Əliyev hara baxır, nə bilim, Mehriban hara baxır? Bu suallara biz bu günləri Azərbaycan Xalq Hərəkatı Təşkilat Komitəsinin iclasında qismən cavab vermişik. İcazə versəz, mən bir balaca fragmenti sizə təqdim edərəm. Əgər mənə təbii ki, imkan versələr. Yoxa çıxdı hər şey. Başa düşmədim, nə oldu burada? Çox, mən qonaqlardan üzr istəyərək bunu eləməyə məcburam. Çox xahiş edirəm, amma qulaq assın. Salam, hörmətli toplantı iştirakçıları, Təşkilat Komitəsinin üzvləri və genişləndirilmiş iclasda iştirak edən dostlarımız və gələcəkdə Allah qismət eləyərsə əgər bizi izləyəsi adamlar. Hoş gördük hamınızı. Bugün 13 aprel 2021-ci il Azərbaycan Xalq Hərəkatı Təşkilat Komitəsi növbəti toplantısıdır. Genişləndirilmiş toplantı, toplantıda iştirak edir Qurban bəy, İlham bəy, Tahir bəy, Rəşid bəy qoşmaq mümkün olmayıb hələlik deyəsən. Sudeyf bəy, Nizami bəy, Ali bəy və bəndəyi həqirimiz. Və bir də dostlarımız var burada genişlənmiş iclasda iştirak edən. 5 nəfər də əlavə dostlarımız iştirak edirlər. Gündəliyimiz ənənəvi gündəlikdir. Ötən dəfədən icra yönəliş qərarımız var idi o genişlənmiş iclasın mövzusu deyil. Bizim rayon şəhər şöbələrindəki vəziyyətlə bağlı. Onun işçi qaydada cari məsələlərdə müzakirə edərik. Yalnız təşkilat komitəsinin üzvləri ilə. Deməli, ənənəvi gündəlik qərarların icra vəziyyəti, ictimai siyasi vəziyyət qarşıda duran məsələlər, vəzifələr və cari məsələlər üçüncüsü. Kimin gündəliyinə təklifi var? Mən istərdim ki, gündəliyə salaq bu əsrin cinayəti ilə bağlı aparılan bu günə qədər ki, artıq biz 40 gündür demək ki, onlar efirdə məsələ müzakirə edir. Bunun yekunları, ictimai rəydə qorduğu izlər, xalqın mövqeyi, hakimiyyəti, münasibəti və bundan sonraki bu istiqamətdə vəzifələrimiz. Təşəkkürlər. Mən hesab edirəm ki, bu məsələ, Qurban bəyin təqdim elədiyi bu məsələ ciddi məsələdir. Bunu yəqin ki, ətraflı müzakirə edəcəyik. Bu istiqamətdə fikir mübadiləsi edərik. Və doğru olar. Əslində bir qisim məsələlər var, bunu təhlil eləmək lazımdır. Qurban bəy, təklif müəllifi kimi birinci siz danışırsınız, yoxsa biz elə belə gəzişmək edək, sonra siz danışarsınız. Bəlkə elə birinci siz danışırsınız. Təşəkkürlər. Mən qısaca deyim ki, mən burada bu işi aparıram, amma onun nəticələrini, ya ictimai rəydə buraxdığı izləri hər halda sizdən məndən daha obyektiv qiymətləndirə bilərsiniz, çünki prosesin içərisindəsiniz. Mən öncə istəyirəm, qeyd edəyəm ki, bu məsələ, tərtər məsələsi, bu əsrin cinayəti son 30 ildə dövlətçiliyimiz üçün yaranan təhlükələrin haradasa 50-60%-nə, bəlkə də 70%-nə işə salacaqdır və o problemləri həll edəcəkdir. Əgər biz bu cinayətdə iştirak edən hamını dəqiq müəyyənləşdirib zərərsizləşdirə bilsək. İkincisi, mən hesab edirəm ki, çox çətin olacaq, çünki tədbir görməli adamlar özləri də deyəsən bu cinayətə bulaşıblar və şəxsən İlham Əliyevin özünün göstərişi ilə bu şeylər baş verib, çünki bilirsiniz, o proseslər, işgəncə proseslər özü bütövlükdə çəkilib video kameralarından şəxsən prezidentə təqdim olubdur. Əgər o gördüyü bu kadrlarda qanunsuz bir şey başa düşsəydi, o vaxtdan tədbir görərdi. Əgər bu 4 il müddətində tədbir görülməyibsə, deməli, adam elə başa düşür ki, elə belə də olmalıymış. Və mən bu fikirdəyim. Mən bu fikirdəyim ki, şəxsən İlham Əliyevin özü göstəriş verib, dəxili yoxdur, onu alladıblar, səhv informasiya verib və nə ediblər, o da bilirsiniz ki, bu adamda psixi problem var. Öz aləmində bu və ya da 4-cü Ivan Grozno özünü hiss edir. Ağızına gələn əmrləri verir, başına gələn sənətləri imza atır. Sonradan da belə bilirsiniz, fərmanları var ki, 3 gün, 5 gün, 1 aydan sonra ləğv edibdir. Görsənən budur ki, bu hadisələrlə bağlı İlham Əliyevin şəxsi burada nəsələ olu var deyə tədbir görməyə çəkinir, qorxur ki, sabah şahidlər onun da haqqında
misal üçün Xanlar Vəliyev və yaxud da Hikmət Əsarov ya da Zakir Həsənov deyə bilərlər ki, cənab prezident, sən dedin, biz de elədik. Və elədiklərimizi də sənə video çəkilişlərdən təqdim elədik. Əgər yanlışlıq bir şey var idisə, o vaxt deyərdiniz. O baxımdan bu iş olduqca çətin olacaq. Mən hesab edirəm ki, bizim bu tezliklə hər hansı tədbir gözləməyimiz tədarüklü olardı. Bunun tək bir yolu var ki, məncə ictimai baskını artırmaq. Yəni bu əsrin cinayəti ilə bağlı daha çox vətəndaşımıza xəbər yaymaq, tədbiqatımızı genişləndirmək. Yalnız bu yolla, ictimai baskı yoluyla, necə ki, Qarabağ məsələsində, yəni İlham Əliyev görməyincə ki, bu sel onun özünü və ailəsini apara bilər, o heç bir vaxt Xanlar Vəliyevin rüşvətə, korrupsiyaya bulaşmış əlini buraxası deyil. Eləcə də Müdafiə Nazirliyi sistemində olan o cinayətkar rəhbərin əlini buraxası deyil. Hə, görsən ki, bu vedrə onu batırır, vedrəni qulpun buraxacaq. Üçüncüsü, bizim apardığımız işə qarşı hələ ki, hakimiyyət özünün müxalifətdə. Dostlar, gördüyünüz kimi biz iclasda çox məsələlər müzakirə elədik. Mən bu iclasın tam video lentinə yerləşdirmişəm bizim kanala. Baxa bilərsiniz, bir 50 dəqiqəlik, 47-48 dəqiqəlik bir verilişdir. Amma qısaca mənim mövqeyim budur. Tərtərdə baş verənlərə Azərbaycan hakimiyyəti nəyə görə sustur, yazıq, yazıq üzr istəyirəm deyəndə də qızımız Xabər xanım buradan müraciət edir, haray salır ki, ay Mehriban Əliyev, ay İlham Əliyev, niyə baxmırsan, niyə susursan, niyə Türkiyədən reaksiya var, xaricdən reaksiya var, sizdən yoxdur, məsələ budur. Mən şəxsən bunu belə görürəm, bunun başqa bir variantı mənim ağlıma gəlmir.